Vətəndaşların şikayəti əsasında getdik əraziyə. İnsanların damı damır, binanın damı damır. Mürvətlə operatorumuz Hüseyin elə birbaşa dama çıxdılar ki, görək daman yer haradır, nə baş verir, nə deyirlər. Damcı İzləyək. Daman dama qurban olan var, yoxsa yox? Baxaq. Problem burada budur ki, evimizin dam örtüyü. Nasazlı, köhnə şifrlərdir, küləyə davam gətirmir, yağış vaxtı nəm olur. Evlər islanır. Biləcəri qəsəbəsi Rəşid İsmailov küçəsi 11 ünvanındakı bina təxminən ötən əsrin 70-80-ci illərində tikilib. Hazırda köhnə çox mənzilli tikilinin dam örtüyü qəzalı vəziyyətdədir. Binanın dam örtüyünün real vəziyyətini görüb göstərmək üçün 5 mərtəbəli köhnə tikilinin tam üstünə çıxmışıq və buradakı müşahidələrimizdən deyə bilərik ki, kimin imkanı varsa öz büdcəsi hesabına öz mənzilinin üstünü dəyişib, amma imkanı olmayan dəyişə bilmir və onun başına yağış yağır. Hələ biz 4-cü mərtəbədə oluruq. Qonşuya tökülür, onun balkonlarına tökülür, onun evindən damır. Biz də bərbad vəziyyətə qalırıq da. Təzə zülüm əziyyət çəkirik, remont eləyirik. Sırağa gün baxıram ki, bütün təsəvvürün hələ biz 4-cü mərtəbədəyik. Bütün evin patoloku bərbad vəziyyətə düşüb. Kimin imkanı olubsa öz evinin mənzilinin üstünü dəyişib, kimsə dəyişməyib. Amma yəni ki, tez-tez orada külək əsəndə tez-tez nəmli, küləkdən sonra yağış olsa nəmli verir. 5-ci mərtəbədə yaşayanlar hamısı əziyyət çəkir. Deyirsiniz ki, bu binalar digər binalarda dəyişilib də dam örtüyü. Yəni ki, yeni təzələyəcək yoxsa necə? Yenilikdir. Hardasa bir 3-4 ay bundan öncə. Biz də sevindik ki, yəqin ki, gəlib indi oranı qutarandan sonra gəlib bizim də evin dam örtüyü dəyişilib. Məsələ ilə bağlı ərazi üzrə 113 saylı mənzil kommunal istismar sahəsində getdi. Bildirildi ki, artıq bir neçə ildir qəsəbədəki binaların dam örtüyünün yenilənməsinə başlanılıb. Hazırda da bu proses davam edir. Təxminən bildirmək istərdim ki, 20-yə yaxın binanın dam örtüyü əsası təmir olunmuşdur və hal-hazırda da işlər davam edir. Və mərhələli şəkildə də həmin binaların dam örtüyünün təmiri nəzərdə tutulmuşdur. 11 saylı binanın sakinlərinə isə biraz da səbr etmək və növbənin onlara da çatacağı günü gözləmək tövsiyə olunur.